Artıq vətənimizin müdafiəsi üçün işğal edilmiş torpaqlarımızın azadlığı naminə başlanmış vətən müharibəmizin 10-cu günüdür. Gördüyünüz kimi bu 10 gün ərzində erməni terrorçularının istəklərinə çatması üçün nələr etdikləri, nələri bacardığını biz göz önündə görürük. Lakin bütün bunlara baxmayaraq, bildiyimiz kimi erməni terror qruplaşmaları birbaşa mülki vətəndaşlarımızı atəşə tutur. Döyüş bölgəsindən çox-çox uzaq məsafələrdə olan şəhərlərimizi, qəsəbələrimizi, kəndlərimizi, mülki əhalini demək olar ki, baxmadan atəş açıb məhv etməkdə davam edir. Düşmən atəşi nəticəsində həyatını itirmiş hər bir vətəndaşımız birbaşa müharibə şəhididir. Allah hamısına rəhmət eləsin deyər. Bütün bunlarla bərabər artıq hamıya məlumdur ki, xarici devletler de meseleye öz münasibetlerini bildirmektedirler. Əlaxsus beynəlxalq institutlar, beynəlxalq təşkilatlar, ATƏT, BMT vs. bu kimi münasibetlerini bildirirler. Elə dayanmadan ateşes elan etməyi hər iki tərəfdən xahiş edirlər. Özlərinin narahatçılığını bildirirlər. Həmişə dediyim kimi, sanki bu 30 ildə bunlar kar idi, kör idi və narahat olmurdular. Amma indi erməni terrorçularının məhv edilməsini görən kimi narahat olmağa başladılar. Həqiqətdir bu. Bu heç də mən deyərdim ki, informasiya müharibəsi naminə deyilən ifadələrdir. Göz önündə olan ifadələrdir. Hətta Gürcüstanın özü belə, qonşu devletimiz Gürcüstan özü belə, vətəndaşlar aşıq-aşıqar etiraz edirlər erməni terrorçularının bu hərəkətinə. Onlar pisləyirlər qətiyyətlə ermənilərin bu hərəkətinə. O cümlədən də Gürcüstan kimi sayır ölkələrdə. Bütün bunlara baxmayaraq, qonşu və qardaş Türkiyə həmişə Azərbaycanın yanında olacağını bir mənalı olaraq devlet, xalq və devlet rəhbərliyi səviyyəsində həmişə söyləyib, bugün də həmin beynəlxalq təşkilatlar qarşısında həmin məsələni açıq aşkar bəyan edib. Artıq demək olar ki, həm Azərbaycana, həm qardaş Türkiyə devlətinə və xalqına və həm də dünyanın çox-çox böyük əksəriyyət ölkələrinə məlumdur ki, ATƏT Minsk qrupu formatında Fransa demək olar ki, dərhal çıxarılmalıdır o formatda. O tərkibdən Fransa çıxarılmalıdır. Rusiyanın özünün də o tərkibdə qalması sual altındadır. Bunu mən demirəm, bunu onların hərəkətləri birbaşa sübut edir. Yeni format olar mı, olmaz mı? Bu, gələcəyin işidir və mənim işim deyil. Bu, devlətin aparıcı qüvvələrinin işidir, onlar özləri öz işini bilirlər. Həmişə dediyim kimi, ordumuz öz işini bilir, verilmiş əmri layiqincə yerinə yetirir. Orduya son günlər gördüyümüz kimi yardımlarımız çoxalır. Bu, arxadan bizim orduya köməyimizdir, biz bunu etməyə borçluyuq, bu bizim borcumuzdur, bu bizim hüququmuzdur. Lakin bircə məsələ var, gəlin bunu pərakəndə halda etməyək. Hər bir kəs artıq sosial şəbəlikələrdən də görürsünüz, qoyur, bank hesabları göstərir, nə bilim, telefon nömrələri göstərir ki, kim yardım etmək istəyirsə, bu telefona zəng etsin və yaxud bu hesabı, ərzaq, əşya filan, bax bu cür qaydada. Bu çox pis haldır. Dediyim ki, bu açıq
aşkar perakendelik həmişə təcrübəmdən bilirəm. Həmişə negatif halların yaranmasına, çoxalmasına səbəb olur və müsbət yox, mənfi nəticə verir. Ordu üçün müsbət nəticə o halda verəcək ki, Müdafiə Nazirliyi özü, şəxsən özünün saytında və sosial şəbəkələrdə dəfələrlə bank hesabını yayıb və bəyan edib. Kim Azərbaycan ordusuna hansı maddi yardımı göstərmək istəyirsə, bank hesabımız budur. Gedir keşirdə bilər. Bax, yalnız Müdafiə Nazirliyinin, yəni devlətin qanunu, strukturunun göstərdiyi hesaba kimlər istəyirsə yardım etsinlər və etməyə borçluyuq. Hamımız borçluyuq. Hər kəsin, hər bir Azərbaycan vətəndaşının borcudur ki, hətta sonuncu tikəsini öndəki döyüşən əskərimizə çatdırsın. O cümlədən də dünən də mən dedim, xatırlatdım. Əhali arasına düşüb, ələxsus rayonlarda mağazinlərə və s. sahibkarlara, hə biz ordumuza kömək topluyuruq, siz də bacardığınız köməyi edin deyən adamlar var. Qətiyyən elələrini qəbul etməyin. Qətiyyən, nəzakətlə deyin ki, siz orduya köməyi ordunun özünün vasitəsilə edirsiniz, göstərirsiniz. Elələrinin orduya köməyindənsə, orduya maneşiliyi daha çox olur. Söz söhbət yaranır, mənimsəmə hallarına yol verilir. Aha, bir sizi inandırıram ki, bir ticarət şəbəkəsinə gün ərzində 10-12 belə müraciətlər olur. Böyük əksəriyyəti də dələduzlar, fırıldaq adamlar olurlar. Bunların hamısı təmiz adam deyil. İçində təmiz insanlar da var. Lakin həmin təmiz insanlar bilməlidirlər ki, ordunun əsas özünün elan etdiyi bank hesabından başqa digər hər hansı bir hesaba qoşulmaz məntiqli deyil. Yardım edənlər özləri bildiyi qədər yardım edirlər. ATƏT-in və BEY-in çağırışları, sair hegemon devlətlərin atəşkəs barədə dayanmadan danışıq eləmələri ki, yox, atəşi dayandırın, bu düzgün deyil. Bunu Azərbaycanın devlət rəhbəri, Türkiyənin devlət rəhbəri, hər ikisi dəfələrlə bəyan ediblər ki, atəş o halda dayandırılacaq ki, sonuncu Ermənistan terrorçu əskəri Qarabağı tərk eləsin. Qarabağ bir dənədir, bunun dağlığı, aranlığı və yaxud yuxarısı, aşağısı yoxdur. Qarabağ Qarabağdır və Azərbaycandır. Bu söz bir dəfəlik deyilib və qətiyyən heç kim bu sözdən, bu ifadədən geri çəkilməyəcək, buna da arxayın olaq. Niyə bu sözü? Hamımızın gördüyü devlətimizin rəhbəri, ordumuzun, silahlı qüvvələrimizin ali baş komandanı, qardaş Türkiyənin devlət rəhbəri və Türkiyə silahlı qüvvələrinin ali baş komandanı dəfələrlə bu ifadələri işlədiblər, açıq ekran vasitəsilə hamıya çatdırıblar. Lakin buna baxmayaraq yenə də əllaməlik etmək istəyən və yaxud da elə əslində əllamə nağıllar danışan vətəndaşlarımız olur. Mən yoxluyuram həmin vətəndaşları ki, saxta profil deyil. Bir də tanıyıram, yəni sosial şəbəkədən tanıyıram, yazılam. Yox, görən birdən dayandırmazlar ki, görən işin bu yerində atəşəs elə etməzlər ki, yəni özünün maqumallığını çıxardıb qoyur cəmiyyətin qarşısına. Canım, belə şey yaxşıdır. Yaxşı hal deyil bu. Sən nədənsə ehtiyatlanırsan deyə, sənin nədənsə ehtiyatlanmanı sosial şəbəkədə çıxardıb paylaşmağın orduya birbaşa təsirdir. Orduda ön xəttdə olanların valideynlərinə, qohum əqrabalarına
dost tanı birbaşa mənfi psixoloji təsirdir. Belə etməyin. Belə qətiyyən etməyin. Yaxşı halda budur ki, mən uzun illərdir bildiyiniz kimi, ən azı son 8 ildir. Ən azı 2012-ci ildən bu günə kimi də orta hesabının 3-4 dəfə belə canlı efirlərə çıxıram. Öz fikirlərimi, öz istəklərimi qoyuram ortaya. Mənim bir dənə istəyim olub. Yeganə bir dənə istəyim var bu devlətin rəhbərindən, qardaş Türkiyənin rəhbərindən və beynəlxalq ictimaiyyətdən mənim yurdum, yuvam, mənim Qarabağım mənim özümə qaytarılmalıdır. Mənim istəyim budur. İstəyim haqlıdır, əsaslıdır, qanunudur. Çox illər, uzun müddət mən dəfələrlə dedim ki, lazım deyil mənə döyüş müharibə, əli yalın qayıdacam mən ora. Niyə dediyimi izah eləyirdim, əsaslandırırdım. Artıq zaman dəyişib, əli yalın qayıtmağın vaxtı ötdü qaldı arxada, çox fora verdik. Çox imkanlar yaratdıq ki, qarşıdakı düşmən onu anlasın. Anlamadı qəmikən. Artıq mənim başına döndüyüm Azərbaycan ordusu Zəngilana. Bəlkə də bu gecə girdi Zəngilana. Məsələ həmin məkanın özündə girib oturmaq deyir. Ona heç bəzən ehtiyac da qalmır. Nəzarətində də ora bir it küçüyü ermənisi girək bilməyəcək. Kifayət bu. Artıq demək olar ki, sol istiqamətdən, sol cinahdan çox müvəffəqiyyətli hücumlar gedir. O cümlədən də həmişə dediyim kimi sağ cinahdan, mərkəz istiqamətdə də əməliyyat tədbirləri davam edir. Edəcək də. Son erməni terrorçusu Qarabağı tərk edənə qədər atəşəsi ola bilməz. Bu mümkün deyil. Heç bir dünyanın hegemon devləti nə sanksiya qəbul edir etsin. Qərbə ediləcək ən böyük sanksiya Azərbaycan xalqının əlindədir. Unutmasın, Qərbin bəzi ölkələri ən ağır bir sındıran sanksiya Azərbaycan devlətinin əlindədir, Türk devlətinin əlindədir. Azərbaycan xalqının əlindədir, Türk xalqının əlindədir. Zadbişqa elə bağlanar ki, çıraqları qaranlıq qalar. Mən əvvəllərdə də deyirdim ki, mənim neftimi sümürüb su qiymətinə daşıyan devlətlər mənim torpağımı da alıb böyrümdəki düşmənimə verə bilməzlər. Xatırlayır mənim bu çıxışlarımı dinləmiş olanlar. Çıxışlarımın da heç biri silinmir. Mən silmirəm. Eyni zamanda Facebook'dan başqa ayrı bir kanalda da çıxış eləmirəm. Profildə də çıxış eləmirəm. Yalnız özümün, bax bu Facebook kanalının səhifəmdə çıxış eləyirəm və yalnız bütün çıxışlarım da qalır özümün səhifəmdə həmişəki kimi. Aris Sarvanlı, mən o kişinin üzünü görməmişəm, canlı həyatdan tanımıram. Həmin Facebook səhifəmdən götürür, özünün YouTube kanalında paylaşır. O paylaşandan sonra mən YouTube kanalıma köçürdürəm onun paylaşmasını, özümün Facebook'dakı paylaşmamı yox. Bütün indiyənə qədər bu son 8 ildə nələr yazmışamsa, nələr demişəmsə, hamısını haqlı demişəm, əsaslı demişəm, zamana və məkana uyğun demişəm. Bugün də haqlı, əsaslı, qanunu zamana və məkana uyğun deyirəm. Mənim və bizim torpağımız işğaldan azad edilməyənə qədər atəşkəs ola bilməz. Sözə baxsa erməni, bizim sözümüzə, Azərbaycanın və Türkiyənin təklifinə baxsa, qoşununu çəkib çıxardacaq. Özgənin sözünə baxsa,
Sizi and içirəm ki, erməni İrəvanın 20 Dərələ yazın zəhmət kəndində. Ha, Ermənistanın yox. Yox. Dərələ yazın zəhmət kəndində Ermənistan'a kapitulyasiya aktını imzaladacaq. Bunu inandığım kimi inanıram. Nə tər ki, özüm-özümü tanıyıram və inanıram, dediyim ifadədə heylə inanıram. Yaxşı hallardan biri də budur ki, əvvəllərdəki müxalif qüvvələrin 95, hələ bəlkə də çox faizi alqışlayır Azərbaycan ordusunu. Azərbaycanın prezidentinin verdiyi əmri dəstəkləyir, sözdə yox. Həm daxırsan, canlı həyatda, əməldə də dəstəkləyirlər. Siz elə bilməyək ki, elə mən bütün günü oturub bu ekranları güdürəm. Mənim at yetməz yollarım var ki, onu özümdən başqa heç kim biləsidir. Canlı həyatda da görürəm o insanları, əməli dəstəklərini də görürəm canlı həyatda, sosial şəbəkələrdə görürəm. Təxminən 96, bəlkə də 98%. Lakin çox təəssüflər olsun ki, hələ də 1-2% qanmazı var ki, qanmadığı yerə dürtür yenə görürsən, bir iyili bir fikir və yaxud da söz soruluyor. Oturun yerinizdə. Hər kəs, mən müharibənin iç günü demişəm, hər kəs öz yerində oturub döyüşü izləsə, qardaş vur gəldim desə, bundan böyük bir əməl ola bilməz. Daha ortaya nəsə bir söz soruluyub, mən də varam naminə, orada dastan aşmasın. Mən istəmirdim deyəm. Çünki o lətifə biraz etik normadan kənar lətifədir. Amma and olsun bizi yaradana, elə yerinə düşən lətifədir ki, bir çobanın başına gəlmiş haqqı satdı, axırda da bezir gedir dağlarda yol çəkən mühəndisi tapır, ondan girəbəsin örgənir, sevinə sevinər qayıdır, gəlir axşam örüşdən evə, axşam yenə çoban səhv hərəkət edir, arvat deyir ki, yenə səhvdir, deyir, kir köpək qızı, sən injinerdən çox bilirsən, injiner örgədib bunu. İndi bəziləri üçün üstörtülü deyirəm, küsməyin, incimeyin, çobana söz olmasın, injinerdən çox bilirsin, izin yotumursunuz yerinizə. Sakit olun, dinç durun, izləməyi bacarın. O iylənmiş sözləri tullamayın o orada. Da o iylənmiş sözləri tullayasın sizə. Onda deyin görüm, sizlə erməninin fərqi nədə oldu? Ülə siz də tulluyun o sözü ora. Haqanuş da tullasın. Haqanuş dedim, genə lənətullah Haqanuş bu dəqiqə zəng eləyəcək. Zəng eləyən kimi efirə maneşili eləyir. Stasyonlar sistemdən danışmıram, mobil sistemdən daxil oluram deyə. Yeri gəlmişəm. Hal-hazırda sosial şəbəkələri izlədikcə görürəm ki, sosial şəbəkə istifadəçiləri demək olar ki, hərbi sirri qorumağı da bacarırlar artıq bu 10 gündə örgəniblər, dillərin də nə deməyə yönəldiblər, yaxşıdırlar. Buna görə də mən hesab edirəm, bəlkə devlət belə hesab etməyəcək. Artıq hesab edirəm ki, eyni zamanda da gördüyümüz kimi informasiya müharibəsi gedir. Paralel olaraq. İnformasiya müharibəsində tək qalmamamız üçün, yəni az sayda olmamamız üçün mən hesab edirəm ki, devlətimiz internetə məhdudiyyəti aradan götürsəydi, sosial şəbəkədə daha çox sayda ola bilərdik və daha çox sayda o yazılmış erməni tərəfindən, ermənilər tərəfindən yazılmış şayiələri, o yanlış məlumatların qarşısını daha tez və daha asan yolla ala bilərdik. Mən belə düşündüm. İndi başqaları necə düşünər, yəni devlət rəhbəri onların öz işidir.
Xatırladım ki, hələ müharibə başlamamışdan 2-3 gün əvvəl mən özüm canlı efirdə çır-çır çığırırdım ki, bağlayın, internet şəbəkələri bağlayın. Bağlayın, qayda qanun gözləmirlər, düşmən tərəfə xeyir eləyən fikirlər yazırlar. Hamınız şahitsiniz buna. Ayın 25-i axşam çıxışındaydı bu. 26-sı çıxışında da demişdim bunu. 27-si süb təzəndən döyüşlər başladı və dərhal da 2 saat çəkmədi, saat 9-udur, nə idi? Yenə çıxırdım ki, bağlayın sosial şəbəkələri və elə Allahdan olan kimi də internet məhdudlaşdırıldı. Lakin bu 10 gündə görünür, vətəndaşlarımızın çoxu artıq püxtələşib, vəziyyətdən məlumatlıdırlar və yayılan o fake xəbərlərin qarşısını daha kütləviliklə ala bilərik. Dediyim ki, bu mənim fikrimdir, istəyimdir. İndi görək devlət özü buna necə baxa bilər. Dəstəyimiz, əvvəllərdə də dediyim kimi, dəstəyimiz, əməli dəstəyimiz təkcə qardaşımız Türkiyə deyil. Bildiyimiz kimi Pakistanda, Əfqanistanda artıq demək olar ki, yavaş-yavaş dünyanın aparıcı devlətləri, müharibə görmüş devlətlər əməli dəstək göstərirlər. Bizə Azərbaycanın haqlı olduğunu bəyan edirlər və torpaqlarımız işğaldan azad edilən günə qədər Azərbaycanın yanında olacaqlarını açıq-aşkar bütün dünyaya bildirirlər. Həmişə dediyim kimi, nə Parisdən hoppanıb gəlib Qarabağda məndən döyüşməyə zad nisası çatmayacaq. Fransa hoppanıb Qarabağa gələcək, düyməni elə basacaqlar ki, sarı jiletlər o makarona tutub yermeşi dolduracaqlar, benim harasınasa. Öz başına deyil ha. Yaşıl jiletlilərdir, sarı jiletlilərdir. Alıb başının üstün. Macron öz işinə qarışsın. Macron götürsün Fransada o məskunlaşmış ermənilərə müstəqil devlət ərazisi versin. Bizə yox, bizim işimizə qarışmasın. Fransada o qədər erməni var ki, müxtəlif ərazilərində kompakt şəkildə yerləşiblər. Makaron onlara versin o müstəqilliyi. Bizim torpağımız bizimdir. Onu bir seçmə verəsi deyilik. Qaldı şimal qonşumuz. Şimal qonşumuz da öz işin qəşək bilir. Baxmayaraq ki, 7-ci ordusu yerləşir Ermənistanda. Amma NATO'da ikinci ordu olan Türk ordusunu heç bir zaman öz üzərinə qaldırmaz. Heç bir zaman. Bu günə qədər Rusiyanın özünü SSR-nin vərəsəsi elan etmiş Rusiya Respublikasını federasiyasını neçə da düzgün fikirdi, öldü. Dədəsi ölmüş, 14 respublika vardı onun başqa. Nə oldu elə gərək baş vərəsə oğul idi, payı o bölüydü. Düzgündə bölmüyü. Qaldı dədəsi eserinin bədəsində və hələ çarın, babası çarın bədəsində biz öz torpağımızdan erməniyə pay vermişdik də. Çarın bədəsində İrəvanı. Dədəsi Esirinin bədəsində Zəngəzuru, Dərələzi, Göyçəni vermişik də. Bəs dədə babası öləndən sonra da bu büsatının Qarabağını yerimizdən alıb verməlidir. Rus bunu bəyən bilməyir. Elə qəşə bilir. Elə qəşə bilir ki, özünü burada da o da salmaz. Keçdi da, öldü da o vədələr, getdi da o qatar. Bunu hamımız dərk eləməliyik. Hamımız bir nəfər kimi Azərbaycan və Türkiyə devlətinin Qarabağ barədə apardığı siyasətə bir mənalı olaraq əməli dəstək verməliyik.
Tələb etdi devlet. Bir canım var, qurbanla ona. Tələb edir devlet. Balalarım qurban doğru. Bax, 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 bu deyə ekranda baxıram, Arif. Görürəm, buradasan. Sən də mənim balamın birisən. Yanındakılar da balalarımdır. Sizi qurban deyəcəm. Necə ki, 1989-cu ilin dekabrında bax, şəkli var. Arxivində durur. Aldım hər iki balamı, qucağıma qaldırdım göyə. Urusun qoşunun qarşısında. Dedim, bu balalarımı cütüylə qurban deyirəm. Qarşınızdan çəkilməyəcəm. İndi də qurban deyirəm. Lakin bu o demək deyil ki, siz ölkədən kənardakılar nəsə lazımsız hərəkətə yol verəsiniz. Siz ölkədən kənardasınız, sakitcə dayanın, sosial şəbəkələrdə nə edə bilirsiniz qabiliyyətlə? Bunu edin. Amma yerindəki lazım olanda pərakəndə halda yox, hər bir ölkədə yaşayan azərbaycanlılar pərakəndəli ilə yox, qoymaha qovma ilə yox, mən liderəm fikri ilə yox, məsləhətlə toplaşın həmin ölkələrdəki Ermənistan səfirliyi qarşısında ermənilərin bugün Azərbaycanın dinç xalqına qarşı Qarabağdan 350 kilometrlik məsafədə yerləşən Xızır rayonuna ballistik raket tullamasına qarşı etirazlarınızı bildirə bilərsiniz. Hər bir xaricdə yaşayan azərbaycanlılar. Bunu etmək sizin borcunuzdur. Hər bir xarici ölkədə yaşayan azərbaycanlılar bunu etmək sizin borcunuzdur. Yox, Vidadi, görürəm, yazmışsan ki, burada erməni və rus jurnallarının bizə qarşı provokasiya yayırlar. Amma başa düşən adamları buna məhəl qoymurlar. Mən bə çalışıram öz tanıdığım ruslardan öz haqqımızda düzgün məlumat ala bilim. Vidadi, Rusiyanın uzaq şərqindən tutmuş bütün yerinə qədər, Moskvaya qədər azərbaycanlılar çox yaşayır. Onlar diaspora təşkilatları ilə əlaqədərdir. Qətiyyən provokasiya fikir verməyin. Küçə xuliqanlığının yeri deyil. Sivil dünyadır. Sivil qaydada da etirazını hamı bildirə bilər. O cümlədən ermənilər də bildirirlər və bildirmək də onların haqqı hüququdur. O da millətdir. Öz millətinin təbii ki, tərəfini saxlayacaq. Lakin burada əsas məsələ nədir? Sübut. Boş danışıq yox, sübut. Azərbaycan hüquq mühafizə orqanları kifayət qədər sübutlar toplayıblar. Cinayət işləri açılıb ki, ermənilər, yəni Ermənistan, bir devlət olaraq açıq-aşkar terrora əl atıb terrorçu devlətdir. Dinç sakit insanların üstünə ballistik raketlər göndərir. Bu, müharibə cinayətidir, hərbi cinayət yox. Hüquqi anlayışda hərbi cinayət anlayışı başqa bir söhbətdir. Müharibə cinayəti anlayışı tamamilə başqa şey söhbətdir. Müharibə cinayəti adətən sülh və bəşəriyyət insanlıq əleyhinə olan cinayətlər təsnifatına aid olan cinayətdir ki, bunun sübutu kifayət qədər toplanılıb. Azərbaycanda da xarici ölkələrin yüksək vəzifəli nümayəndələri olub. Hamısı gəzib həmin əraziləri, baxıb həmin ərazilərə. Azərbaycanda da necə ki Ermənistana getdikləri kimi dünya mətbuatının, aparıcı mətbuat orqanlarının nümayəndələri olur, hadisə yerinə baxış keçirir və öz fikirlərini açıq-aşkar deyirlər. Hətta Rusiya mətbuatı da Gəncədəki hadisəni izah etdi ki, ermənilər deyirdi ki, Gəncədəki hərbi aerodromu vurmuşuq, amma yalan deyirlər. Vurub dağıtdıqları mülki insanların yaşadığı evlərdir. Ölənlər, həlak olanlar da qadınlar, az yaşlı uşaqlardır. Hətta bunu Rusiya mətbuatı özü deyir. Bu, təbii haldır. Müharibə aparılan ərazilərə gələn jurnalistlər
Təbii ki, hər biri özünün tərəfinin mənafiyi baxımından yanaşacaq, sübut lazımdır. Sübut da bizdə kifayət qədər var. Qaldı Xankəndinin mərkəzinin güya bizim tərəfimizdən atəşə tutulması. Canı çıxıydı Xankəndi, Çar Nikolayın vaxtından hərbi alayı Xankəndinin düz mərkəzinə tihmiyirdi. Hərkəndin mağada demək olar, asanın əlin qurusun, onu orada nəyə kikirdin. Vallahi mən tihməmişdim. Məndən də neçə illər əvvəl, 19-cu əsrin ortalarında Rus çarının Nikolayın devrində düz Stepanakertin ortasında hələ onda onun adı heç nə Stepanakert idi, nə Xankəndi. Bax, həmin məkanda o kazarmaları kazarma deyirdilər. Tikib yaradıb qoymuşdu. Mən təxminən 86-cı ildə səhv eləmirəmsə, yoxsa 84-cü ildə onun genişləndirmə işlərinə rəhbərlik eləmişəm, bəli, orada böyük, deməli, əskəri yeməkxana, kursantlar üçün böyük yataqxanalar, filanlar, zabitlər üçün evlər tikmişəm. Hə, 84-cü illərin ikincisidir, yəni genişləndirmə işləridir. Tikdirməyiydi şəhərin mərkəzində, paytaxtın mərkəzində o cür silahlı qüvvələr olanda, və həmin yerdən, məhz həmin həyətdən, məhz həmin məkandan 366-cı sabiq alayın yerləşdiyi məkandan mənim dinc əhalimin üzərinə raketlər yağdırılanda Ballıcadan, Ballıca Xankəndinin qulağının dividir. Bilmirlər ki, atəş gələn nöqtəni bizim vurmaq haqqımız, hüququmuz var. Biz atəş gələn nöqtəni vurmuşuq. İndi partlayış nəticəsində kiminsə pəncərəsi hansısa Haqanışın çıxıb tökülüb yerə, maması Sıranışın da arxa nahiyəsinin o yumşaq yerin pəncərə şüşəsi kəsib də. Bəs bilirlər ki, müharibə belə olacaq. Neyə? Haqanışın zad nifzasına görə Azərbaycanın ərazisinin 20%-ını təşkil edən o cür cənnət torpaqlarımızı verək Çıranuşa, bu nə məntiqdir? Hansı qanuna sığır? Hansı elementar insan düşüncəsinə əsaslanır bu? Nəyin əsasında? Səy o, donuzu oxşayan Paşinyan deyir ki, Tigrana kert, fikrini tamamlaya da bilmədi. Gici olu gici. Tigran raket oğlu Bağdanda. Səy oğlu, nə danışsan? Tigran hara? Qarabağ hara? Bir bax, heç 7-ci əsrlərdə də Tigran olmuyor orada. Səy, ya sənin boyuna bozu pölçün. Gişsən, eysən. Valla düz deyirəm. O da ermənilərin Yusuf Sərracıdır də. Soros da onu gətdi, dürtdü ermənilərə. Ağ günə çıxartdı Qarabağa ermənilər. Dəmin qon qalsın, elə onun hakimiyyətdə qalmağı şəxsən Azərbaycanın bu gününə xeyirdir. Zərər vermədi biz. Valla, səydi o, mən danışdığım, harası ilə düşündüyüm bilmir. Yalnız o bir şey, onun devlət rəhbəri olmaz. O, qarşı tərəfin əsəbi ilə yaxşı oynamağı bacardı, o da ayda bir xislət var axı, da raşot götürə bilmədi. Gəldi, gətirdi, dirədi bir yerə. Paşinyanın son illərdəki hərəkətləri olmasaydı, bugün Qarabağ məsələsi danışıqlar yolu ilə həll olunmuş vəziyyətdə olardı. Bax, onun həllini yubadan, bu cür tüpükə gətirib dalana diriyən məhz Paşinyanın qabiliyyətsiz və bacarıqsız siyasəti oldu. Danışığını qanmadı, hərəkətini qanmadı, atdığı addımları qanmadı, özləri öz işlərini başladılar didişməyə, boğuşmağa,
neticelerinde böyle oldu. Gemlerken koyun çok boğuşsunlar. Koyun çok didişsinler. Hele bacarsınızsa Azerbaycanlılar. Hariçte panika yayın. Biriniz olun Köşeryan'ın tərəfdaşı. Biriniz olun Petrasyan'ın tərəfdaşı ki, paşından pisliği biz Petrasyan'ı dəstəkləyirik. Ne bileyim, öbürünüzə deyin Köşeryan'ı dəstəkləyirik. Koy, elə bilsinler, elə doğrudan dəstəkləyirsin. Koy, qırsınlar birbirinin köpeği şarı. Koy, qırsınlar birbirini. Nə qədər ki, mən Azərbaycan dilində ona görə danışıram ki, mənim Azərbaycan dilində danışdığımı başa düşən qarşı tərəfdəki düşmən qüvvələr də var. Mənim danışığımı çox gözəl anlayan və tərcümə etməyi bacaran Rusiyalı qüvvələr də var. Lap belə İngiliz qüvvələr də var. Bir halda ki, məsələyə artıq dünyanın aparıcı devlətləri qarışıb. O devlətlər izləyirlər mətbuatı, izləyirlər ekranları. Hər kəsin hansı fikir ictimaiyyətdən gəldiyini qəşəng izləyirlər, tərcümə edirlər, analiz edirlər. Qoyun eşitsinlər. Bu gizli deyil. Azərbaycan xalqı bugün deyir ki, sonuncu erməni əskəri silahı yerə qoyub Ermənistana qayıtmayana qədər atəşkəs ola bilməz. Bu mümkün deyil. Qətiyyən mümkün deyil. Sonuncu Ermənistan əskəri keçəcək Ermənistana, ondan sonra biz atəşimizi dayandıracaq ki, Paşinyan, de gəl otur. O görürsün bəri tərəfində, o texdə, o qədim yerlərdə. O tex dağının üzbəyüzündə. Qəşək qəsəbəydi ora, indi bir an qalıb. Otur orada, söhbət eləyək. Qaldı demirsən muxtariyyət. Nə muxtariyyət? Verilmişdi də sənə muxtariyyət. Sənə muxtariyyət verilmişdi də. Niyə qudururdun? Azərbaycanın Ali Sovetinin başının üstündən hoppanıb, səlahiyyət həddini aşıb, qərar qəbul edirdin. Vilayət Sovetinin qərarını qəbul edirdin. Bəs sən qanmırdın ki, həmin qərar qanunsuz olacaq, Azərbaycan konstitusiyasına zidd olacaq və Ali Soveti də Azərbaycanın haqlı olaraq sənin muxtariyyətini ləğv edəcək. Sənə heç bir muxtariyyət verilməyəcək. Bəlkə də dünə qədər özünü donuz oğlu kimi yox, adam oğlu kimi aparmış olsaydın, bəlkə də güman etmək olardı ki, yaşı o keçmiş muxtariyyətlərini qaytaraq verək. Amma sən adam kimi apara bilmədin özünü. Sən insanlığı öldürdün. Nəinki insanları? İnsanlığı öldürməyə cəhd elədin sən bu son 30 ildə. Bunu sənə kim bağışlayır? Heç kəs bağışlaya bilməz. Hər bir şəxs etnik kimliyindən asılı olmayaraq Qarabağda törətdiyi sülh və insanlıq əleyhinə törətmiş olduğu cinayətlərə məsuliyyət daşıyacaq. Çünki həmin kateqoriyalı cinayətlərə cəlb etmə müddəti şamil edilmir. 100 ildən sonra olsa da o şəxslər tapılır, çəkilir məhkəməyə və cavabdehliyi daşıyır. Azərbaycan ərazisi olan Qarabağda Xocalı faciəsində əli olmayıb. Qaradağlı faciəsində iştirakı olmayıb. Və yaxud da sayır o cür qeyri-insani cinayətlərdə əli olmayıb. Buyursun, silahını qoysun yerə, Azərbaycanın qanunlarına tabi olsun, baş əysin, yaşasın. Mən hansı hüquqla, bax şəxsən mən, hansı hüquqla Qarabağda yaşasam, o erməni Haqanuş da həmin hüquqla yaşayacaq. O Qarabağ uğrunda qan töküb, iyid-iyid balalarını şəhid verən talışlar, ləzgilər, tatlar, udinlər, ukrayinlər, ruslar,
avarlar, sair bu kimi milletlerin nümayəndələri hansı hüquqla yaşayacaqsa, hemen ermeni Arakel de, yani cinayet törətməmiş olan ermeni Arakel de, hüquq bir dənədir. Azərbaycan Respublikasının konstitusiyası mənə hansı hüququ veribsə, Talışa da həmin hüququ verir, Tata da həmin hüququ verir, Ukraynalıya da, Ləzgiyə də, Avara da, Saxura da, nə bilim, Azərbaycanda saysız hesabsız xalqlar yaşayır. Hamımıza eyni hüquqlar verilib. İnsan hüquqları haqqında beynəlxalq konvensiyaya qoşulub Azərbaycan. Bir halda ki, insan hüquq və azadlıqları haqqında beynəlxalq konvensiyaya imzalamışıq. Da bunu imzalayandan sonra əlavə kiməsə, hansısa bir əlahiddə hüquqlar verməyə nə ehtiyac var? Mərkəz var, mərkəzdən idarə olunur. Azərbaycanın qanunverici orqanı var. O, Azərbaycanın Milli Məclisidir. Azərbaycanın icra edici orqanı var. O, Azərbaycan Respublikasının prezidentidir. Azərbaycanın məhkəmə sistemi var. Azərbaycan Respublikası Ali Məhkəməsidir. Yerlərdə də özünün məhkəmə strukturlarını qurub. Mətbuat buyursun. Azərbaycanlı jurnalçı Fatma Nisiyə hansı hüququ vermiş isə, həmən Qarabağda yaşayan erməni Anışada həmən hüququ verəcək də. Hələ vallah biləndə mən xasiyyətimizi bilirəm. Allah xasiyyətimizi kəssin. Özümüzün Fatma Nisəmizi yanımıza girəndə belə dodağımızı bizi baxacaq. Amma Anuş əlində zad gəlsə şey, nə də olmadı onunla. Mikrofon verəmək, ayrı şey fikirləşməyik. Anuş şərgəndə durub qucaqlayıb öpəcəyik. Anuşun hüququ elə bizimkindən də çox olacaq. Və yaxud da sair sahələrdə. Əlavə heç bir hüquqa heç bir ehtiyac yoxdur. Hələ yer gəlsə, artıq zamanıdır ki, Naxçıvan Muxtar Respublikası 30 ildir ki, hələ 32 ildir ki, 88-dən təcrid vəziyyətindədir. Hələ zamanıdır, gəlib yetişib, birləşsin, quru yolu ilə öz doğma respublikasını. Nətər olur, bir zat boyda şey, erməni qışqıra bilir ki, mən birləşirəm Yerevana, öz də qanunsuz olaraq. Amma qanunu olaraq, beynəlxalq qaydalara uyğun olaraq, Azərbaycan konstitusiyasına uyğun olaraq, Naxçıvan Azərbaycana birləşə bilməyir. Hələ bunun da bədəsi gəlir. Bunun da bədəsi gəlir. Aradakı o meyri, ermənidə meyri adı olub, Paşinyan köpəy olub. Ermənidə meyri adı olub, Dəyişdirdin kimlərin hesabına aldığın yerləri, gümrünü elədin Leylin Akan. Leylin qələt elirdi dədəsi zadla, il işinə. Gümrü il işin torpağı idi. Və yaxud da Leylinin dədəsi il iş, o Rusiyadan bir oğuş torpaq gətirib dövmüşdü gümrüyə. Onun hesabına adın qoydunuz Leylin Akan. O boyda Cəlaloğlu ərazisinin adını qoydunuz Stepanaban. Stepan orada bir oğuş torpaq gətirmişdi ora. Yaxşı ki, hələ Dilicanın adını dəyişə bilməmişsiniz. Onu da niyə dəyişmişlər, məhətdər qalır. Dilican sözü var ermənilərdə. Mən, ay Hazarat, Allah haqqı tanıyanlar bilir, mən yalan bacarmıram deməyi. 89-cu ilidir. Vietnamda səfirlikdə bir dostum vardı, Bayan Nataşı idi. Nagumanov, Tatar balasıydı, polkovnik idi. Bu hadisələr də başlayıb gedir. Məni də kiritmək olmur orada.
Bir gün mənə dedi, keş mənim kabinetime keçdik, divarda karta asılıb. Fiziski karta SSR. Dedi ki, mənə burada Qarabağı göstər görüm. Barmağımı koydum, dedim, bura Qarabağdır. Dedi, oxu gör ora nə yazılıb. Oxudum, havalandım. Təsəvvürünə gətirir, 89-cu ildə Moskvanın tabeliyində olan SSR'i devletinin Vietnam'daki səfirliyinde xəritə. Baxam görəm nə yazılıb yazısı aşılı. Nagorno-Karabakh Armiyanski SSR. And olsun Allah'a. Havalandım. Məni sakitləşdirdi, oturdu ki, lazım deyil. Mən də bilmirdim. İndi baxıram ki, belə bir xəritə. Özü SSR'de çap olunmuş xəritədir. Özü SSR'de Moskvada çap olunmuş xəritədir. Hələ 89-cu ilin dediyim kimi, təxminən bax, yaz aylarıydı da, o vaxtlarıdır. O mənə göstərdi ki, buyur, gör xəritədə nə yazılır. Olmayan aferistliyi elədiniz, Paşinyan köpəy olur. Nə istəyirsiniz bu xalqdan? Nə istəyirsiniz? Götürdüm ballistik raketi attın Gəncənin ortasını, özdə vaxtı ilə ermənilər yaşamış olan ikinci şaslar, Ftaroy şas deyirlər ona Gəncənilər. Orada ermənilər yaşayır. Bəli, yəni əksəriyyət. Bu ermənilər ta qədimdən yaşayırlar. Son illərdə də Ftaroy şasda yaşayan 100 erməninin ən azı orta hesabından bir 30-u, 35-i mənlə işləyir. Hamısının evində olmuşam, evinə çörək vermişəm, çörək sahib eləmişəm, evində duz çörəyin kəsmişəm, ailəsinin uşağının içində eləşmişəm, təmiz niyyətlə ki, bunlar mənim tabelimdə işləyən insanlardır. Bunlar kasıb yaşasalar, mənə sığışdıra bilmərəm onun özünü. Hamısına əlimdən gələn köməyi etmişəm, onlar da adamın başının üstündə Allah var. Əllərindən gələn köməyi mənim üçün ediblər. Onlar da məni şoxlayıb. İndi gətirdiniz axırın, siz daşnaq terrorçuları, bəli, məhz daşnaq terrorçuları elməni xalqını qoydu. Qarabağı o günə qoydu, erməni xalqını bədbəxt elədi. Məhz daşnaqçı terrorçular. Sadə erməni xalqının heç biri razı deyildi ki, Azərbaycan xalqına müharibə etsin. Heç indi də razı olmayanların sayı hesabı yoxdur. Mən həməşə çıxışımda demişəm, yazılarımda yazmışam. Allah rəhmət etsin. Mən ondan şəxsən pislik görməmişəm. Özümüz ağırında duz çörək kəsmişdik. Gəncəli Adıyan Barisinə. Allah rəhmət eləsin. Ölüb. Gümrüdə həmən daşnaq terrorçuları Barisi öldürüblər. Nəyə görə? Baris deyib ki, Allah sizin evinizi yıxsın. Biz gözümüz açıb Azərbaycanda doğulub, böyüyüb, Azərbaycanlarla qaynayıb, qarışıb bir millət kimi bəy kefində yaşırdıq. Bizi niyə bu günə qoydunuz? Vurub öldürüblər. Babacanyan Armu eyni ilə. Üç qardaşıdır da onlar. Armoydu, Edik idi, bir də Rubik idi. Babacanyan Armu gözəl insanıdır. Allah rəhmət eləsin. Bax, Stavropolda. Həmin daşnaq ermənilər bıçaqla vurub öldürür. Nəyin üstündə? Eyni İfadənin üstündə ki, Allah sizin terrorçu daşnaq evinizi yıxsın. Biz Gəncədə yaşayırdıq, bəy kimi yaşayırdıq, Azərbaycanlarla qardaş kimi yaşayırdıq, orada doğulmuşduq, orada büyümüşdük. Siz bizi düşmən elədiniz, gətirmişsiniz, indi burada biz özgələrə nökər işləyirik. Vurub öldürmüşdülər. Mıxırtım, çox istəmişəm, həmişə Minasla məni çox istəyib, həmişə.
Hatta həmişə şişlarımda demişəm, əgər mən bugün Bakının küçəsində qəflətən Minasa rast gəlsəm, onu çək kənara bircə kəlmə soruşaram. Minas, mən ölüm. Pis niyyətlə gəlməmişsən ki, çünki bilirəm ki, ürək istəyən adamdır. Azərbaycanı onun ürək istəyər. Əgər inansam ki, o Azərbaycana hansısa bir mənfi niyyətlə gəlməyib, casus kimi gəlməyib, mən nə qədər sağ Minası ələ verməm. Mən ölçüsünlər ondan sonra aparsınlar. Hətta belə insanlar olur. Mənim Başqərdən kəndindəki evimdə özdə sağlığınızı görün, eqaisliyi olmasın. Heç o kətdə o cür şərait ikinci bir şəxsə yoxudur. O evlərin hər bir daşında sadaladığım insanların əl izi vardır, barmaq izi vardır. Onlar da o cür köməklikləri eləmişdik. Hamımız bir-birimizə köməklik edirdik, tikirdik, qururduq. Həmin Gəncədə raketdən vurulan evdə də ermənilər yaşayırdı. Onun qarşı tərəfində mən 60-cı illərin sonlarında Gəncədə tələbə olarkən kirayənişin qalırdım. Tramvay yuxarıdan gəlirdi, dönürdü Çapariziya küçəsinə. Bax, həmin döngədə tramvay reysdən çıxıb girmişdi evə, binaya. Onun əksində olan binaya, yaxşı tanıram. Orada da hamısı ermənilərdir. Bugün Paşinyan eşyək. Eşyəksən, sən natural mı? Eşyəksən. İnsan döndü. Ballistik raket gəldi düşdü həmən biniya. Aranam genasid deyilə Azərbaycansı. Şeydi məni, əlimə düşeydin də. Məni tanıyanlar bilir ki, məndə nə olmasa da şəkil qabları olur. Allah haqqı düşürəm, tanıyanlar hamısı bilir. Sən o kül qabın təpən elə vardım ki, o eşyək başı 20 yerdən eşyək başı kimi cırıq-cırıq olardı. Azərbaycan erməniyə genası deyilirsə, adə 100 eşyək terrorçu köpək olur. Atdığın ballistik raket gəldi həmin binada. Həştadan yaradı. Təbəllüddü. 77 yaşı var. Amma erməniyə genosid eləyirsə, bir namus köpək olur. Atdığın binada vuruf darmadağın dağıtdığın binada yaşayan erməni qızı Karinedir də. Düz indi qızdır o da qocalıb. Amma insandır də. Bu dəqiqədə Gəncə xəstəxanasında Azərbaycanlılar Allah haqqı onun üstündə yarpaq kiməsirlər ki, Karine xalanı dirildin. İmkan verməyin, o sağalıb qalmalı deyil. Nə dediyini də Karinenin sənə? Hansı sualı verdi? Onu o kar qulağından eşitdin. Kar qulağından eşitdin. Səndən soruşurdu ki, sən bu xalqdan nə istəyirsən? Yeri gəlmişəm, az Karine, bu xalqdan istədiyini alır Paşinyan. Paşinyan ayrı bir şey eləmir. Erməni daşnaqları başqa bir şey etmir. Erməni gənclərini, istər qız, istər oğlan, yığır dəstə-dəstə, eşalon-eşalon tökür Qarabağda qırdırır, qanına qəltan elətdirir. Sübut, buyurun, baxın televizorların göstərdiklərinə. Ondan böyük sübut olacaq. Dünya mətbuatı gəlir o hasə yerinə baxış keçirir. Görmür talış zonasında nə qədər erməni caman əskərləri qırılıb. Görmür Murovdağ zirvəsində o tərəflərində, o yüksəklərdə yüzlərlə erməni camanlarının meydi tökülüb qalıb. Kördür, görmür nə qədər erməni əskərlərinin, zabitlərinin meyitləri tökülüb qalır Füzuli ərazisində, Xocabənd ərazisində, Cəbrail ərazisində. İndi də qabağa getdikcə o biri Zəngilan
Qubat dərəsində hələ nə qədər, hələ nə qədər də qırılacaq. Nə qədər ki, sənin yığıb göndərdiyin insanlar Azərbaycana atəş açır, sənə açılan atəş nöqtəsini vurmaq sənin beynəlxalq hüququndur. Bunu müharibə haqqında qanunlar deyir, bir yolluq qanun belə qəbul olunub. Ay eşşək ol eşşək, bunu qan. Göndərmə, yazıqdır o ermənilərin balaları. Sözün əsl mənasında yazıqdır. Əsl mənasında sözün yazıqdır. Sözüm yarımçıq qaldı bayaq. Yazıq mı Kurtumyan Minas Semyonoviç? Get yoxlat eşşək ol eşşək. Şəhərin mərkəzində olur. Yerivanın. Gəncəlidir. Varı yoxu bir oğlu vardı, Allah rəhmət eləsin. Onu, bax, həmin daşnaq terrorçular Yerevanda bıçağla vurdular, öldürdülər. Niyə? Həmin uşaq da həmin sözü demişdi. Necə ki, Adiyan Baris demişdi həmin fikri. Necə ki, Stavropolda Babacanyan Armo demişdi həmin söhbəti. O cürdə Minasın oğlu demişdi ki, siz pis adamlarsınız, siz insan deyilsiniz. Biz Gəncədə qardaş kimi hamımızı yaşayırdıq, siz bizi erməni xalqını bədbəxt elədiniz, onu da pisana vurdunuz, öldürdünüz. Paşinyan, sən və sənin kimi daşnaq terrorçuları, sən deyil, Köşəriyan da, Sərkisyan da, o Ter Petrasyan da, hamınız məsuliyyət daşıyırsınız. Siz əlləri günahsız Azərbaycan və erməni xalqının qanına batmış mənfur terrorçularsınız. Başqa bir şey deyilsiniz. Və zaman gələcək, artıq həmən zaman yaxınlaşır. Siz hər üçünüz törətdiyiniz əməlin məsuliyyətinə cavabdehlik daşıyasınız beynəlxalq məhkəmədə. Beynəlxalq məhkəmədə. Mən erməni xalqına üst tuturam. Daxildə Ermənistanda və Ermənistandan baş götürüb bir tikə çörək dalınca Rusiya və başqa ölkələrə getmiş ermənilərə müraciət edirəm. Unutmayın, bizim azərbaycanlıları da böyük əksəriyyəti, bax o daşnaq terrorçuların atəşləri nəticəsində böyük əksəriyyəti ölkədən baş götürüb sizlə bərabər orada siz yaşayırlar. Bir tikə çörək naminə, dinç yaşayış naminə gediblər. Orada bir-birinizlə siz deyirəm. 20 il mən çıxmadım. Düz 20 il çəkdi. Yəni 89-dan 2000 avqust ayının 8-inə qədər mənim Azərbaycandan qırağa çıxmamışam. 2008-in avqustunda başlamışdı Rusiya Gürcüstan müharibəsi, bəli, sözü nəsil müharibə mənasında müharibə idi. Rusiyanın təyyarələri uçub, mənim min bir zəhmətlə gecə-gündüz çalışıb Gürcüstan ərazisində tikintisinə rəhbərlik etmiş olduğum hərbi bazaları bombalayırdı. Bax, həmin ərəfədə mən buradan özümün kiçik nəvələrimlə, hər üç nəvəmlə Kırım'a yola düşdüm. Öz maşınımda sürə-sürə. Onda belə döndüm. Canım salamatdır. 30 saat, 36 saat, 1 saniyə istirahat etmədən, maşından düşmədən sürə bilirdim. Heç təbii ehtiyaca da ehtiyacım olmurdu. And olsun Allah. Onda canım sağır. Mən o qoşunun içi ilə Şimali Qafqazın bütün ərazisini Rusiya qoşunun içi ilə o mərkəzi federal trasından getdim. Kırım'a. Sağ salamat çatdım.
Kırım'da Avtoyuma məntəqəsində maşını yüzüzdürürdüm. Tək idim. Danışıqdan gördüm ki, maşın yuyanlar ermənidir. Biri birinə ermənicə tapşırıq verdi o starşı. O mılas başa düşmədi. Mən rusca ona tərcüm elədim ki, sənin öz ana dilində deyir də, niyə başa düşmürsən? Mənim erməni dilimi bildiyimi hiss eləyən hər ikisi əyləşdilər mənlə moykanın qabağında belə stollar qoyub müştərilərə çay, kofi, zad verirlər. Dedim, hə, bilirəm, amma uzun müddətdir danışmıram erməni dilində, çünki ermənilər qalmayıb. Və başladım Qarabağ erməni ləhcəsi ilə İrəvan ermənilərinin ləhcəsi arasındakı fərqləri erməni dilində izah etdim bunlara. Böyük fərqlər var yeri gəmişim. Onların danışıq fərqlərində. Beləliklə o vaxt başımı qaldırdım ki, ətrafımda cavan-cavan idmançı uşaqlardır. Özdə hətta ikisi açıq silahlı idi. PM tapança ilə anıdı. Bu mühafizə gəldilər, oturdular, ermənicə süfrə salın falan çox yüksək səviyyədə mədəni səviyyədə əyləşdik kofi gətirdilər kofi içdim çox söhbət elədim çox təxminən bir 3 saada yaxın mən orada söhbət elədim inandırıram sizi cavanları deyir məni cavanları da hamısı alqışladı ki ağsaqqal düzü deyir biz niyə qırmalıyıq bir-birimizi hansısa bir ölkənin mi və yaxud da hansısa bir avara sərgərdan səfih siyasətçinin mi siyasəti nəticəsində biz iki xalq niyə bir-birimizə ateş açıb öldürməliyik bir-birimizi? Bu cür davam edir. Mən günahkar deyiləm ki, Allah Taala məni dünyaya türk olaraq gətirib. O da günahkar deyil ki, Allah Taala onu dünyaya erməni olaraq gətirib. Bu müharibəni törədənlər erməninin də Azərbaycan xalqının da balalarını qanına qəltan etdirənlər həmin o kimlərdir? Daşnak terrorçuları və o daşnak terrorçularına nəfəs verən, ilana ağı verən kərtənkələ dövlət rəhbərləridir. Erməni xalqı sözümün məqsədi odur ki, böyük əksəriyyəti Azərbaycan dilini məndən də qəşəb bilirlər. Güman ki, məni dinləyənləri var. Çox güman ki. Da o Amerikadakı trol Haqanış yox, onun kimisini dinləməyindənsə dinləməməsi yaxşıdır. Gəh məni başa düşür, gəh başa düşmür. Tərqidə bilmir o. Arakirliyim, ha qanışdığım. Başa düşən yaşlılar məni yaxşı anlayacaqlar. Qırdırmayın uşaqlarınızı. Azərbaycan ordusu bugün elə bir yüzə malikdir ki, mən sizi qorxuzmaq üçün demirəm. Mən kiminsə torpağına göz sevmişəm, onu əldə etmək naminə demirəm. Bilmədiyim sözü mən demərəm. Əlavsız, mənimlə işləmiş olan ermənilərə üstürəm. Nə qədər olmasa, minlərlə ermənilər işləyim mənlə. İndi nə qədər olmasa, onlardan saqqalanları var, mənə işidirlər. Bir baxlar, SSR silahlı qüvvələrinin hərbi məhvi bazalarının tikintisinə rəhbərlik eləyib, o mətbəxi tikib, o mətbəxtdən nələrin bişirildiğini bildiyim kimi, hələ indi iki dəfə də ondan artıq mən bilirəm ki, Azərbaycan ordusunun mətbəxində hansı mətbəx əşyaları var və Allah göstərməsin. İşlətsələr sizin balalarınızı, sizin Qarabağdakı evlatlarınızı nələr gözləyir. Qırdırmayın,
yazıklar, cavandılar. Onların da geleceği var. Ermenilerin ana vətəni vaxtıyla ötən əsrdə başlanğıcında 102 il əvvəl vermişik İrəvan boyda ərazini. Buyurun, o tərəfi Gümrü, o tərəfi Odeya, düzdürəni Türkiyənin sərhədinə eşməcin, bu tərəfi Dərələ, Zəngəzur, Göyşə vermişik. Sizin vətəniniz oradır. Əgər bugün mən əlimdə silah Yerevan'a hücum etmişəmsə, hətta baxmayaraq ki, 100 il bundan əvvəl Yerevan'ı sizə elə mən vermişəm. Yəni Azərbaycan xalqı verir. Onda haqqınız var hayharaj salmağa ki, bizim torpağımıza göz sikib bizə hücum eləyir. Mən ki sizə hücum eləmirəm. Azərbaycan əskəri ki, sizə hücum eləmir. Siz bilmirsiniz ki, can boğaza yığılanda çox pis olur. Siz götürüb Xızıya ballistik raket atırsınız. Ağlınız kəsmir mi samorunuzu? Ağlınız kəsmir onu. Bizdə də var dəliqanlısı ha. Onun da beyni qızar. O da heç almaz Əbdürrəhman meyvəsini. Dərə, Hayqanuşunda, Fatma Nisənində, o deyo Lüdmilanında, Yolçununda, yəni Putininde seyirədi. Laf belə o birisinin də. O da Ratulya. Var da. Sizdə ağlı kəsməyən eşşək Paşinyan olduğu kimi bizdə də ağlı kəsməyən səfi qulular var da. O düymənin dalında oturan beyni qızar. Qəfil xəbər alar ki, Xızıda ballistik raket gəlib düşüb onun evin tarmar eləyib, ailəsi qatıb qırılıb. Beyin qızar, basar əlinin altındakı düyməni ki, ara gel, indi sənin alan nəsilin belə-belə. Vura götbaş eləyər sənin meçsam orunu. Sənin bunu alın kəsmirə, düdüyü ol. Düdüyü başı bir şeydə, eşşək. Sən də... Ne olar, ey adam, ey bəcər olar. Heç mənim özümdə bir o qədər gözəl deyirəm. Vallah düz deyirəm. Amma da sənin qədər kifirdə deyirəm axı. Bir ağlın kəssin. Ağlına fikirəşən, sən bədbəxsən. Sən naturalni bədbəxsən. Mən sən bədbəxsən sözün sənə qədər olmuş bir dənə erməni prezidentinə deməmişəm. Hər kəndi sən bəli, Levon Ter Petrasyanın, bəli, İqor Muratyanın özlərinin Sobsvene Rusna öz xətləri ilə, öz əlləri ilə 1990-cı ildə Anatoli Lukyanova yazdıqları pox yemişəm ərizəsini o işi aparan müstəntik, rəhmətlik Aleksandr Yerubayev sonradan geldi 90-cı ildə mən həbs olunanda Azərbaycanda mənim vəkilim oldu. Çıxardıb işin arasından o vaxt götürmüşdü. O baş prokurorun baş köməkçisi istəmişdi Aleksandr Yerubayev Moskvada. SSR-i baş prokurorunun baş köməkçisiydi. Çıxardıb vermişdi. Mən öz məhkəmə prosesində onu göstərdim. Hər ikisi. İqor Murakyan, T. Petrasyan, bir də onların bir padelnik vardı. Hər üçü öz xətləri ilə Anatoli Lukyanova rus dilində qələt eləmişik, pox yemişik ərzası yazmışdılar ki, bizi əf eləyin. Yerevandakı o mitinglərə, o devlət əleyhinə çağırışlara, o kütləvi çağırışlara görə tutulmuşlar. Moskvada, Lefortovada yatandı. Hətta o ərizələrin birini baxındı gedib o da o İngilistanda oturan Qurban Məmmədova verdim. Surətini çıxartmışdım. Mənlə kamerada yollaşıldı. Birini də bəy dediyimiz Əbülfəz Əliyevə. Öz məhkəmədim. Biri də
Həmin ərzən biri də bax bu günə sağdı. Nədir? Sosial demokrat. Zərdüşt Əlizadə. Həmin ərzənin biri də Zərdüşt Əlizadədə olmalıdır. Bu əllərimlə vermişəm özümün məhkəmə prosesində. Hətta sözü gətirməkdə nə demək istəyirəm? Hətta onlara da mən təhqir edici, sən qanışansan, eşşəksən sözünü deməmişdim. Hətta köşəriyənə da deməmişdim, səksənə da deməmişdim. Heç günlə. Düzdür. Demişdim ki, siz düzgün yol tutmamışsınız. Amma bu cür təhqir edici ifadə işlətməmişim. Amma sənə işlədirəm. Ona görə ki, gözümün qabağında görürəm ki, sən naturalni eşşəksən, eşşək. Özlə çığırmayı, orada bağırma, bilirəm, xəbərim var. Orada demə ki, niyə o şı hərfin uzad-uzada dedik. Sizin Elmlər Akademiyası eşşək sözündəki qoşa şının birini çıxardım. Onun sana daxili yoxdur. Onun Həmədan eşşəklərinə daxili yoxdur. Həmədan eşşəyi, əgər gördünsə, o eşşək sözü qoşa şı hərflərindən deyilməlidir. Sən natural mı, qanmaz, anlamaz Həmədan eşşəksən. At kimidir, bax belə qoyun kimi baxırsan. Özün kör gözünlə görürsən ki, sən erməni mıqırtışın və yaxud da yazıq xaqanışın gözün titiyi bir balasın götürüb gətirib Qarabağda verirsən güdaza. Niyə? Bir namus. Az anla. Başqa söz deməyəcəm, səndən xoşum gəlib. Niyə də görməsin? Sən də indi anış olanda nə olar? Az iki qızı, öz balanı hara qaçırdın? Və deyirdin, o bədəli ovalanırdın, Qarabağda eli döyüşür. Və səfəb özünkünə soxmuşsun, az o qədəri. Gətirmişdiniz ya Qarabağa ki, Paşinyanın oğlu Qarabağa döyüşə gəlir. Və sara qaçıb verir. Az, ha qanuş, ağlın olsun. Avad qıylansan, sən baxa bilərsən də, ona kişi baxa bilməz. Yeri gör, o gədə qaçıb annanın harasın, onu da çıxart, heç olmasa. O Paşinyanın oğlu, dədəsi eşşəyə desin ki, ay eşşəyə ol eşşək. Bu erməni xalqının bütün genosidini eləyən sansan, gənclər qırıldı orada. Anuşlar qalacaq zadın əlində. Şeyi qalacaq anışın əlində, haqanışın əlində. Ə, yabacı dəhrəsi deyirəm, meyari şey deyirəm, o dəqə hırıldaşırsınız sizdə, Allah qırmasın sizi. Sizin də yanınızda bir söz cəhəsi deyirəm, o dəqə könlünüz keçənə yozursunuz. Şey deyirəm də, nə bilim, o ev qalətləri. Qalacaq əlində qalacaq kimsəsiz. Sən, Paşinyan, erməni, cavan oğlanlarını sözün əsl mənasında genosidə verirsən. Özün qəsdən eləyirsən ki, qırılsın, erməni qızları qalsın subay. Düşsün dünya kim qardaşyanın əlinə. Qardaşyanla ikinizin qurduğunuz kələtdir bu köpək oğlu. Valla düz deyirəm, qoy erməni xalqı dərin düşünsün. Başa çözürə nə dediyimi. Qırdırma o halini. Çək qoşunu geri. Yoxsa kör gözünlə görürsən ki, sənin tankın da, topun da, minamiot atanların da, BMP-lərin də, kamazların da, sair texnikaların da hamısını qoyub qaçırlar. Qaça biləni. Qaça bilməyəni də meydodur, oradadır. Azərbaycan əskərinin insanlıq naminə rəhmi gəlir, götürülməyidi kənara yoldan, insan kimi. Qoyur üstünü də nəsə bir örtü ilə çəkir, örtür. Bəli, Azərbaycan əskəri erməninin döyüşdə qalmış meydinə insan kimi yanaşır, insan kimi onunla rəftar edir. Paşinyan kimi yox, Arakel kimi yox. Qoy məni dinləyən Qarabağ erməniləri bir də dinləsin. O Vitali Balasanyan vardı, o futbolçu qədər, o alverçi. Qarabağ müharibəsinin ilk günündən
alveri o başladı. Her sahada alver eledi. Hücum eleyin onu. Hücum ele onu Azerbaycan askerine yok. Stepanakert'in tepesine eğer bir o polkun böğründe, herbi alayın böğründe. Onun günahkarı Azerbaycan askeri değil. Onun günahkarı Ertuğrul'dur. Dünen özün Gondarma Qarabağ'ın Gondarma prezidenti elan etmiş gədədir. Gədədir, ayrı bir şey deyirlər. O cümlədən o general balasanı nə qədər köpək olur. Fidbolunu niyə bilmirdin? Bu cəmaatı nə azara saldın? Fidbolçuydunuz da, dəyüz uşağı dəyüz. Nə ediniz? Götünüzə şalvar da tapı keynə bilmirdiniz. O müharibənin hesabına... İndi olmuşsunuz general, nə bilim, nə? Erməni yazığında, o kasıb erməninin, əli qabarlı, zəhmətkeş erməninin balaları ön xəttdə qanına qaltan olunur. Siz də mız qoyursunuz vətən uğrunda, orası sizin vətən deyil axı. Sizin vətən bəyək dedim. 102 il bundan əvvəl vermişik. O boyda İrəvanı. O boyda Dərələzi, Göçəni, Gümrünü vermişik de burnunuzdan gelsin. Vətən orada, əgər Azərbaycan əskəri bugün Gümrüyə, Göçüyə, Dərələzi hücum eləyirsə, deyim ki, erməni olandan olar, çopal elə düz deyir də, o orada yaşamış insandır, onun Ermənistanın ərazisidir. Axı bu Ora hücum eləmir, köpək olur. Ay, eşşək olur, eşşək. Qoy, tamaşaçılar elə bilməsin ki, mən ayrı cür mədəni danışmağı bacarmıram. Və yaxud Uruscan, və yaxud, yox, ingiliscə danışa bilmirəm, onu desəm yalan olar. Və yaxud ermənicə danışaram, erməni dilində də lazımı ifadələri çatdıraram, Urusun da. Urusa vaxtı ilə Urusun öz dilində rəhbərlik eləmiş adamım. Nə olur ki mən? Allah şama niyə? Mənim dilim Azərbaycan dili dünyanın ən imkanlı, geniş imkanlı dillərindən, gözəl dillərindən biridir. Dediyim kimi, ermənilərin də içində bu dili məndən də yaxşı bilən sayısız hesabsız insanlar var. O cümlədən də Urusun. Kursun içinde, yeryüzündeki bütün milletlerinin dilini bilen mütexessisleri var. Ki hansı ki, həmin mütexessislər indi qulağını zilleyiblər bura, hamı kimi məni də dinleyirlər, analiz eləyəcəklər. Nəyə analiz eləyəcəklər? Dəyəcəklər düz deyir, amma görün, başqa cür eləyə bilərsiniz. Tarix ölmür. İnsan ölür, tarix ölmür. Sizin doğma Son 100 ilin doğma torpağınız İrəvandır. Çəkilin İrəvanı. Çəkilin gedin. Əbəs yerə kiməsə arxayın olub oturmayın, göndərməyin ölümün ağzına. Artıq Azərbaycanın ət maşını işə düşüb. Onu dayandırmaq mümkün deyil. O kombayn işə düşüb. Qabağına keçəni doğrayacaq. Çəkilin gedin. Çəkinin gedin, ora sizin torpaq deyil. Ora bizim torpaqdır. İnsan olsanız, yenə Uxan kəndində yenə bir-birimizə qonaq da gedərik, qonaq da gələrik. Əgər insan olsanız, əgər bugün dəhrə, yaba, maşa, vedrə, nə bilim, patar yudunuz vanna, anışın pampersi, alın əlinizə çırpıq o Balasaniyanın da təpəsinə, Ertuğrul'un da, Paşinyanın da. Qovun çıxardın oradan. Qovun düz görürsən o tərəfə ötürün. Ardınca da bilirsiniz ermənicə nə dərsiniz. Mən buradan deməyim də yaxşı deyil. Hamı işidir. Ardınca da elə söz deyin. Qaydın gəlin buradan. Çağırın Azərbaycan devlətini ki, qardaş, bacardığımız buydu bunu elədik. Bir zülm idi. 30 il idi ki, daşnaq terrorçuları Sizin ərazini bizim zəhmətkeş xalqı işğalda saxlayır. Bəli, dağlıq və yaxud da
işgal edilmiş sayır Qarabağ ərazisindəki əli yalın, dinç, zəhmətkeş erməni həmin terrorçuların işgalındadır. Torpaq bizimdir, insanlar erməni. Bəli, birbaşa işgal ərazisindəki Azərbaycan vətəndaşı olan zəhmətkeş mıqırtış, zəhmətkeş sıranuş həmin terrorçuların girovluğundadır. O cümlədən müharibə vaxtı Kəlbəcərdən, Laçından, sair yerdən götürdüyü girov qadınlar, girov kişilər. Fərqi nədir? Hamısını basıb, haralarda hansı zülümdən işlədirlər? Bu bütün dünya məlumdur. Dünya özü qəşək bilir ki, artıq dünyanın elə bir vədəsidir ki, sən öl, burcutmağın yeri yoxdur. Burcutmağa yer yoxdur. Ay eşşək oğlu eşşək, ay ermənilərin Yusif Sərracı, arxayn olma, padatqoz bıraxıblar səni, hamısı. Hamısı səni padatqoz bıraxıb. Əşhədi billah, son anda, əgər mənim bu məsləhətlərimə qulaq asmasan, son nəticədə sən Ermənistandan heç yada qaça bilməyəsən. Səni anuşlar, hayqanuşlar, sıranuşlar başına keçirdəcəklər özlərinin pampeçlərin, sənin özünün anyana, yəni anuşuna. Bilmirəm də onu hara aparacaqlar, neynəyəcəklər. Başın çarəsin qıl, çıx oradan. Qoşunu çıxat. Yazıqdır, o balaları gətirib cavandır. Orada qırdırma. Mənim məsləhətim bu qədər. Həmi öz millətimə, öz xalqıma, həmi də qarşıdakı erməni millətinə, erməni xalqına. Öz xalqıma da dediyimi eşitdiniz söhbətimin əvvəlində. İstər Bakıda, Azərbaycanda yaşayanlara, istər xaricdə yaşayanlara. Qaldı ermənilərin o... Mən xoşlamıram da beynəlxalq humanitar hüquq, nə bilim, nə filan danışmağa, məhkəmə zalına deyiləm, oturmuşam öz evimdə. Özdə hüquqşünaslarla danışmıram ki, mən sadə vətəndaşlarla danışıram da elə o vətəndaşın özünün daha yaxşı anlayacağı dildə deyirəm. Ermənilərin açdığı atəş nəticəsində bugün dağılan yüzlərlə evlər Azərbaycan tikəcək. Qarantdır bu devlət sizə. Necə ki, keçən nəfərlərdə kişili quruldu. Həlak olanlara Allah rəhmət eləsin. Qisməti elədi. Onun taleyidir, onun qismətidir. O şəhid ailəsidir. Bütün həlak olanlar yaşlarından asılı olmayaraq birbaşa düşmən atəşi nəticəsində həyatını itirmiş insanlardır ki, onlar şəhid adlanırlar və birbaşa Azərbaycan Respublikası Nazirlər Kabinetinin qəbul etdiyi qərarla onlara şəhidli statusu veriləcək. Düzdür, insana qaytara bilməyəcək. Lakin onun yeridə qalmış valideynlərinə və yaxud da sair üzvlərinə, ailə üzvlərinə devlət özü bütün təminatlarını ta həddi boluğa çatıb, böyüyüb, yaşana qədər ödəyəcək. Eyni zamanda qocalara, yaşlılara ödəyəcək onu. Qoy o mənfur obəri qüvvə qətiyyən cürət eləməsin ki, apa, heç ona qiymət verilə. Belə söz deməyin. And olsun Allah. Elə bir həssas momentdir ki, hal-hazırda. O köhnə vardı, o qara görə, ədəhur reçilər. Bir səfə yol verən Həzrət Abbasın dərgahı haqqı əzaba çəkər. Böyük əzaba çəkər. Bütün imkanlarınla çalışıb onu yer üzünün hansı dövlətin ərazisində olsa sən ol ona elə bir sədəmə toxunduraram ki ömrü boyu şikəst olaraq da qalar hamı da görək ki bax bu əməlin nəticəsi olaraq bu günə salındı. Azərbaycanda ən həssas məqamdır. Bu dəqiqə Azərbaycanın mənafeyi ziddinə nəfəs almaq istəyən, hər hansı bir kəlmə söz demək istəyən
Azerbaycan ordusuna ve devletine vurulan arkadaki hançerden de beter bir emel kimi kıymetlendirmeli. Paylaşım eleyim, ben çok danıştım. Demişim de, çok danışanda daha da sağlam hissederim özümü. Gəzəflənəndə de elə bilirəm ki, idman eləmişəm, ama bugün nədənsə hiç gəzəflənə bilmədim. Görünür, bugün xoş gündür mənim için. Allahımıza can sağlığı versin. Mən həmişə demişəm, məni hamı anlayır. Hamı anlayır məni. Sadəcə olaraq, bəzi qüvvələr var ki, o dəvədən yıxılıb, hötötün yerə qoymaz demir. Dəvədən yıxılıb, hötöt eləyəmək. Misalı var, onu köynəkçilər bilir. Örgənərsiniz bir-birinizdən. Allah can sağlığı versin. Allah ömrünüzü uzun eləsin. Paylaşmağı unutmayın. Çalışın, maksimum paylaşın.